Російські бомби упали на лікарню. Ukrayna prezidenti Volodymyr Zelenski Mariupol şəhərində uşaq xəstəxanası və doğum evinə endirilən hava zərbələrini müharibə cinayəti adlandırıb. Dövlət başçısı növbəti dəfə Qərbi Rusiyaya qarşı sanksiyaları artırmağa, danışıqlar aparmaq və müharibəyə son qoymaq üçün bu ölkəyə təzyiq göstərməyə çağırıb. BMT-nin baş katibi Antonio Guterres də Mariupolda doğum evinə hava hücumunu qınayıb. O müharibədən ən çox dinç sakinlərin əziyyət çəkdiyini vurğulayıb. Baş katib zorakılığa son qoymağa çağırıb. Ukraynadakı son vəziyyətə gəlincə, Sumu və Axtırka şəhərlərində aviya zərbələr davam etdirilib. Tələfatla bağlı hələ ki məlumat verilmir. Bununla belə gün ərzində Sumu və yaxınlıqdakı iki şəhərdən dinç sakinlərin təxliyəsi davam etdiriləcək. Vilayət Hərbi Administrasiyasının verdiyi məlumata görə, tərəflər yenidən sükut rejiminin elan olunması ilə bağlı razılığa gəliblər. Sumu eləcə də Krasnapolye və Trostyanets şəhərlərindən sakinlər Poltavaya köçürüləcək. Bu artıq təxliyənin üçüncü günü olacaq. Fərda Abbasova, ATV Xəbər.